Biz keçen İngiltere dersinden keçende dedik ki, İngiltere 17. əsrdən 17. əsrdən başlayaraq, yəni bir dəqiqə Düşən xanımı qəbul edin. Biz keçən dəfə deməli İngiltərə dərsini keçən dəfə dedik. Deməli İngiltərə 17. əsrdə orada Burja İnqilabı baş verdi və bu İngiltərənin belə deyək də İngiltərənin inkişafında müstəsna rol oynayan bir hadisə oldu. Və onu da demişdik ki, İngiltərə 17. əsrdə geridə qalmış deməyə, yox, biraz düz çıxmır. Amma belə feodal ölkəsidir, düzdürmü? Feodal Yani ölkəsidir. kapitalist münasibətlər təzə yaranırdı. Yeni dövrün başlanğıcı qoydu. Bəli, yeni dövrün başlanğıcında İngiltərədə kapitalist münasibətlər təzə yarandı və feodal mütləqiyyəti hökm sürürdü. Eyni sözləri də Fransa 18-ci əsr üçün deməliyik. Fransa 18-ci əsr üçün də biz o sözləri deməliyik. Bu dövrdə İngiltərə inqilabından sonra xüsusən də Fransanın özünə də böyük təsir eləmişdi İngiltərə burjuva inqilabı. Ondan sonra orada deməli Amerikada da o azadlıq müharibəsi falan bu Fransaya təsir eləmişdi, düzdürmü? Və beləcə Fransada maarifçilik hərəkatı yaranmışdı. Xoşçakalın xanım. Əsas Yani. bu maarifçilər var da, Montesquieu'dur, Voltaire'dir, Jean-Jacques Rousseau'dur. Bunların ideyalarından danışa bilərsiniz mi? Başlayasınız. Mesela Montesquieu ve Voltaire həmin dövrdə inqilab tərəfdarı olmayıblar. İkisi de. Onlar birleştirilen cəhət o idiler. Aydın məsələ, amma Montesquieu nə deyirdi? Montesquieu özü inqilab tərəfdarı deyildi. Mütləq İnqilab monarxiyanın tərəfdarı. İnqilab Bəli, tərəfdarı. mütləq monarxiyanı və işğalçı Tərəfdarı. müharibələrini pisləyirdi. O, konstitusiyalı məhdud monarxiyanın tərəfdarı idi. Bəli, bax, konstitusiyalı məhdud monarxiyanı ən yaxşı hesab edirdi. Bax, bu sual kimi düşə bilər. Konstitusiyalı məhdud monarxiyanı ən yaxşı quruluş hesab edirdi. Quruluş. Düzdürmü? Aha. Bəli. Sonra Çok həmçinin şəxsi bu mülkiyyət xüsusi mülkiyyətin tərəfdarıydı. bəli. Xüsusi mülkiyyət. Şəxsi azadlığı bəli. Şəxsi azadlığı tərəfdarıydı. Xüsusi mülkiyyət tərəfdarıydı. Yəni bunun fikirləri biz görürük ki, yəni kimlərin əsasən fikirlərini özündə ehtiva edir. Voltaire'in. Yox. Mən təbəqə olaraq dedim. Yadınıza salın, Fransada ən yaxşı Burjaziyanın, bəli, Burjaziyanın ve zədəganların. Bəli, ümumiyyətlə onu da yadınıza salın ki, yəni Fransada ən qədim zamanlarda, ən qədim zamanlar deyəndə, yəni bu orta əsrlərdən, Fransada orta əsrlərdə deməli 3 dənə sirk mövcud idi də bildiyimiz kimi. Bəli. Birinci sirk yuxarı təbəqə, yəni əyanlar, kral, iri feodallar. İkinci İkinci sirk ruhanilər. ruhanilər Necə? zədəganlar və üçüncü sinifsi yerdə qalan sənətkarlar, kəndlilər, yeni yaranmaqda Şəhərlər. olan Əsas şəhərlər. şəhərlidir. Aha. Şəhərlər. Və bir şey də deyim ki, orada səsləri zəhmət olmasa, yəni kimdə orada açıq səs gəlirsə, çox səs gəlir orada. Onu bağlayardı ki, mane olmasın. Hə. Deməli, bir şey də deyim ki, o dövrdə yeni yaranan burjuaziya, o da hardasa onu da üçüncü sinifə aid eləmək olar. Çünki onlar nə ruhani deyildi, nə də iri feodal deyildilər. Baxmayaraq ki, varlı adamlardılar, amma onlar yuxarı sirklərə aid edilmirdilər. Çünki onlar nə ruhani, nə də iri feodallar deyildilər. Amma buna baxmayaraq varlı insanlardılar. Və onlar da, necə ki, İngiltərədə burjuaziya dəyişiklik tərəfdarıydı. Burada da, Fransada da, 18-ci əsrdə artıq burjuaziya yeni-yeni formalaşdığı üçün dəyişiklik istəyirdi. İstəyirdi ki, özlərinin önü açılsın. Yəni, özlərinin geniş fəaliyyəti üçün imkan yaransın. Və onların yəni burjuaziya tərəfdarları heç də inqilab tərəfdarı deyildilər. Yəni onlar inqilabla bunların olmasını istəmirdilər. Bax ona görə də deyirəm ki, yəni Montesquieu burjuaziyanın mənafeyini müdafiə edirdi. Burjuaziyanın fikirlərini özündə əks elətdirirdi. Burjuaziyanın da fikirlərini bizə deyir. Niyə yazmadı? Ha. Fikirlərini Salam özündə müəllim. əks etdirirdi. Salam. Aha. Bu Montesquieu. Sonra gəlir burada deməli Voltaire var. Voltaire. Voltaire'dir ben. Voltaire barəsində danışsın Şəmsiyyə xanım. Eşidirəm.
Eşini tutmamış. Bəli. Voltaire de İnqilab tərəfdarı değildi. Aha. Ve o da dini fanatizmi, ruhaniyyənin imtiyazlarını tənqid edirdi. Voltaire de deməli İnqilab tərəfdarı değildi. Bəli. Tərəfdarı deyil. Deməli oxşar dini cəhətlər. Fanatizmi, sonra var ruhanilərin, zadəganların imtiyazlarını tənqid edirdi. Yəni bəyənmirdi onu. Aha. Və bu necə bir bu nə istəyirdi? Bunun istəyi nə idi Voltaire'in? Mütləq monarxiyanın məhdudlaşdırmaq. Mütləq monarxiyanı məhdudlaşdırmaq. Amma bu düşünürdü ki, maariflənmiş monarx maariflənmiş monarx dəyişə bilər. Maariflənmiş monarx. Qaydaları dəyişə bilər. Dəyişə bilər. Yəni mövcud qaydaları dəyişə bilər. Maarif, yəni monarx yani, özü bildirmək istəyirdi ki, hər kəs qanun qarşısında birdir də. Hər kəsin yəni Yo, hər kəs o aydın məsələdir. Onu deyir sadəcə bir var ki, baxın, bir var ki, aşağıdan dəyişmə. Yəni elə Fransa burjua inqilabının özündə olduğu kimi və ya da oktyabr 1917-ci ilin oktyabr çevrilişi Rusiyadakı kimi aşağıdan dəyişmədə. Yəni qara cəmaət gəlsin, hökuməti dəyişsin. Bir var bu, bir də var ki, yuxarıdan mötədil dəyişmə. Və ya da təkamül yolu ilə dəyişmə deyək ki. Yəni monarx özü başa düşməlidir ki, bu gedişat səhvdir, maariflənməlidir və özü dəyişməlidir. O qayda qanunu özü qurmalıdır, dəyişməlidir. Yəni bu sistemi monarxın özü, yəni hakimiyyətdə olan şəxs özü dəyişməlidir. Aşağılar yox. Çünki düşünürdü ki, inqilab dağıdıcılıq gətirir. Yəni ölkəni geri atır. Bu onu düşünürdü. Aydındır? Aha. Yəni deməli bunun əsas ideyası o idi ki, maariflənmiş monarx mövcud qaydaları dəyişə bilər. Aydındır? Amma bunun bir şey də bunu demək lazımdır ki, yəni bu Montesquieu-dən fərqli olaraq, bir qədər fərqli olaraq, yəni bu zadəganları da tənqid edirdi Voltaire. Zadəganların imtiyazlarını da tənqid edirdi. Aha, amma məsəl üçün Montesquieu-də o qədər də bunu biz görmürük. Sonra biri də var orada, Jean-Jacques Rousseau. Jean-Jacques Rousseau. Yəni ardıcılı məsələn Jean-Jacques Rousseau idi. Ha, Jean-Jacques Rousseau nə istəyirdi Xoşqədəm xanım? Dünara xanım desin də bunda. Dünara xanım. Olsun. Bəli, müəllim. Jean-Jacques Rousseau deyirdi ki, ölkənin idarə olunmasını xalq özü təyin eləməlidir. Aha, deməli bu onda inqilab tərəfdarı idi. Bəli. İnqilab tərəfdarı idi. Sonra bəli. Bu nə istəyirdi? Deyir ki, xalq özü seçməlidir. İdarəsini. Hakimiyyəti özü seçməlidir. Özü necə idarə olunmalıdır, onu özü seçməlidir. Düz idarə olunmalıdır. Hakimiyyəti deyirsən, deyək ki, idarəçiliyi, idarə etmə formasını. Əsasən demokratiya idarəsinin tərəfdarı idi. Bəli. Xalq idarə etmə formasını özü seçməlidir. Özü təyin eləməlidir. Deməli bu ikisindən fərqli olaraq bir də kəndləri monarxiyanın ümumiyyətlə ləğv olunmasını istəyirdi. Monarxiyanın ləğvini istəyirdi. Düzdür? Ləğvinə çalışırdı. Qurulmasını istəyirdi. Respublika. Respublika. Ha, respublika. Ulusun qurulmasını istəyir. Bəli, o respublika istəyir. Amerikadakı o inqilabdan bu da təsirlənmişdi. Amerikadakı inqilabı görmüşdü də, yəni ki, görmüşdü bunu inqilab necə olur. Həm də ki, Jean-Jacques Rousseau, xırda mülkiyyəti qanunu hesab edirdi, iri mülkiyyətin ləğvinə çalışırdı. Xırda mülkiyyəti qanunu hesab edirdi. İri mülkiyyəti onun ləğvinə çalışır. Çünki bu şəkildir ki, iri mülkiyyət istənilən halda haram yoluna əldə olunmuş mülkiyyətdir. Yəni o onda deməli kimisə haqqı var, kimisə payı var. Heç vaxt elə ola bilməz ki, birinin malı, dövləti həddindən artıq çox olar və onda kimisə də haqqı olur. Deməli iri mülkiyyətə qarşı çıxırdı. Bir də müəllim kəndli və sənətkarların maraqlarını daha çox müdafiə edir. Bu deməli aşağı təbəqənin. Özü də sənətkar ailəsinə də özü də sənətkar ailəsinə anadan olmuşdur. Maraqlarını əks etdirirdi. Deməli, şimdi gəlin bunları müqayisə edək. Bax, Montesquieu ilə Voltaire. Deməli, bunların hər ikisi İnqilab tərəfdarı deyil. İnqilab tərəfdarı deyildilər. Səs kimdən gəlsə, o bağlasın da. Qıraq səslər çox gəlir. Bunlar ikisi də deməli, İnqilab tərəfdarı deyil.
yazıram inqilab olmasını düşünürdülər. Və monarxiya tərəfdarı idilər. Düzdürmü? Monarxiya olsun. Amma necə monarxiya? Bəli. Məhdud. Biri konstitusional monarxiya, biri isə məhdud monarxiya. Eyni şeydir. Məhdud monarxiya. Özü də elə məhdud monarxiya deməkdir. Yəni ki, kralın, monarxın fəaliyyəti məhdud. Hakimiyyətin məhdudlaşdırılması. Məhdudlaşdırılması. Deməli, məhdud monarxiya tərəfdarı idi hər ikisi. Və bunlar düşünürdülər ki, ən yaxşı bu şeydir. Amma Şahkusu isə inqilab tərəfdarı idi. Respublikaçı tutulur idi. Bu fikirləşir ki, xalq özü öz idarə etmə formasını seçməlidir. Ya Monarxiyada yaşasın, yoxsa respublikada yaşasın. Özü şəxsən belə respublika tərəfdarı idi, amma belə düşünür ki, xalq özü seçməlidir. Yəni, bunu kimlərsə onun əvəzindən seçməməli idi. Yəni, bax, bu maarifçilərin fəaliyyəti, bu maarifçilərin yəni fəaliyyəti ona gətirdi, çıxardı ki, Fransada əhali inqilabın ideoloji platforması yarandı. İdeoloji platforması, yəni ideoloji çərçiviyə keçdi. Yəni Fransa xalqı ideoloji cəhətdən maarifləndi. Fransa xalqı başa düşdü ki, yəni heç də indiki qaydalar onların ideyalarını və arzularını əks etdirmir və daha yaxşı quruluş ola bilər, daha yaxşı quruluşlar qura bilərlər və bu da inqilabın müjdətçisi oldu. Yəni inqilabın xəbərçisi belə deyək. Yəni gələcəkdə inqilabın baş verə biləcəyi üçün zəmin yaratdı. Aydındır? Bundan başqa 17-ci əsrin 18-ci əsrin ortalarında həmçinin ensiklopediyaçılarda fəaliyyət göstərir. Danışın müəllim onun haqqında. Danışın Salih xanım. Ensiklopediya. Deməli ensiklopediyaçılardan göstərmək olar Deni Diderot'u. O həm yazıçı idi, həm də filosof idi. Bəli, Deni Diderot. 1751-ci ildə sənətlə, elm, sənət və biliklər ensiklopediyasını nəşr etdirmişdi. 1751. Deni Diderot. 1751. Deni Diderot. Bəli, Deni Diderot. Necə? Nəyə qarşı çıxırlar ensiklopediyaçılar? Onlar əsasən feodal qaydalarına tənqid edirdilər. Bölməyə. Qarşıdır. Onlar istəyirdilər ki, Fransa xalqı bərabər hüquqlu olsun. Bəli, bərabər hüquqlu olsun istəyirdilər. Yəni ensiklopediyası da bunu istəyirlər. Bəli. Aha. Yəni onlar əsasən elmi bilikləri yaymağa çalışırdılar ensiklopedistlər. Elmi bilikləri yaymaqla, yəni bu feodal qaydalarını ləğv eləmək istəyirdilər. Cəmaatı deməli, cəmaatı maarifləndirmək və nəticədə feodal qaydaların ləğvinə çalışırdılar. Hətta bu onların bu ideyaları inqilabın başlanğıcına səbəb oldu. Bəli, təbii. İnqilaba gətirib çıxardı. Niyə hamısını? Bax bu maarifçilərin, bax bu maarifçi hamısının hərəkət nədir onun adı? Fəaliyyəti ona gətirib çıxardı ki, inqilab baş verdi. Ümumiyyətlə bir inqilabın baş verməsi üçün, bir dəyişikliyin baş verməsi üçün birinci növbədə şuurlarda inqilab olmalıdır. Bax bu maarifçilər də ona səbəb oldular. Elə götürək Azərbaycanın özünü. Məsələn, 19-cu əsrin ortalarında bizim bu maarifçilərimiz olmasaydı, yəqin ki 1918-ci ildə Azərbaycan Xalq Cümhuriyyəti yaranmazdı. Düzdürmü? Bizim Mirzə Cəlil, ondan sonra belə 19-cu əsrdən götürsək, hətta Mirzə Fətəli Axundzadə, Seyid Əzim Şirvani, Həsən bəy Zərdabi. Yəni bunlar olmasaydı, bunların yaydığı ideyalar olmasaydı, gətirib sonda 1918-ci ildə Cümhuriyyətin yaranmasına çıxarmazdı. Aydındır mı? Eləcə də 1960-cı, 70-ci illərində bizim bu yazıçılarımız, şairlərimiz, məsələn, onların ideyaları olmasaydı, gətirib 1898-90-cı illər azadlıq hərəkatına gətirib çıxarmazdı. Ona görə də bir onlar öndər idilərdi. Bəli, bir inqilabın baş verməsi üçün mütləq ideoloji platforma olmalıdır. İnqilabın şərti budur. Bəli. Olmalı. Bu olmasa heç bir zaman nə sistem dəyişikliyi baş verə bilər, nə də inqilab. Məsələn, deyək ki, bu ərəb ölkələrində Suriya olsun, digərləri olsun. İnqilab olub, amma orada dəyişiklik olub mu? Yox. Niyə görə? Çünki orada inqilabın ideoloji şərti olmuyor. Amma Fransada məsələn oldu. Fransa ümumiyyətlə dərsi qabaqlayıb deyim ki, Fransa yeganə inqilab, Fransa inqilabı idi ki, özünün qarşısına qoyduğu bütün vəzifələri tam yerinə yetirdi. Yəni, feodal qaydaları tam və əvəzsiz olaraq ləğv edildi. Bura qədər aydındır. Bəli, mən. Aha. İndi keçək Fransa 17-18-ci əsrlərdə.